Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bir məhəllənin içində 5 dənə yanbayan həyət evlərimiz satışa çıxıb, yanaşı ev axtaran müştərilərimiz. Bu sizin üçün çox gözəl bir fürsətdir. Evin 4-ü tam hazırdır, birinin isə bir tək fasadının rəngi qalıb, o da 2-3 gün ərzində hazır olunub sizə təhvil veriləcək. Məhləsi də görürsünüz, birbaşa asfaltdır. Evlərin hamısının ayrı-ayrılıqda həm evin, həm də torpağın küçəsi var. Yerləşmə yeri Sabunçu rayonu Sabalan yaşayış massividir. 28 saylı orta məktəbin tam yaxınlığıdır. Bir məlumatı qeyd edirəm, elə bil ki, 5 evə aiddir. Yəni, məlumatları eynidir, qiymətləri eynidir. Proyekt falan, otaq sayı, heç bir fərqi yoxdur. Evlərdə bir tək fərq odur ki, sadəcə rəngləri başqa-başqadır. 2,3 sot torpaq sahəsindədir. Yerdən 8 daş kürsüdə tikilib. 6 beton, üstü kəmər, 4-1 tərəfi qoşa daşına tikilib. Evin sağ tərəfindən ətraf hissəsinə keçmək olur. Padvala girişi sol tərəfindən yerləşdirilib. Evin həyəti isə tamit daşlarla döşənilib. Həyətinə də 2 maşın rahatlıqla yerləşə bilər. Hazırda göstərdiyimiz ev məhlədə birinci yerləşən evdir. 4 otaqdır. Evin ümumi sahəsi 120 kvadratdır. Çardağa girişi də sizə göstərim. Qiymətləri isə hər birinin ayrı-ayrılıqda 90.000 manat deyilir. Real alıcılarımıza qiymətli indirim ev sahibi tərəfindən olunacaq inşallah. Bu evimizin dəhlizə daxil olduqda. Solda gəlir birinci mətbəx. Sağda isə gəlir qonaq otağı. Bir daha qeyd edim ki, həm betonla, həm kəmərlə, dörd bir yana qoşadaşla dikilən evdir. Pəncərələri, şəbəkə pəncərədir, evin polları laminatdır. Qapıları da bəyaz qapılardır, ağır, keyfiyyətli qapılardır. İnanın ki, aboni rəngləri çox gözəldir, mən özümdə çox bəyəndim. 139 nömrəli marşrut cəmi 100 metr məsafəlikdən keçir, birbaşa da Koroğlu metrosuna gedir. Qiyməti 90.000 manat sənədi həm evin, həm də torpağın kupçasıdır. Əlavə sualınız olarsa, buyurun, zəng edin, məlumat alın. Videomu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin. Kanalıma abunə olmağı, videolarımı da bəyənməyi unutmayın. Bu da ən sonuncu yataq otağı. Bütün otaqların da geniş pəncərəsi var. Bu da sanitar qovşağımız.